ya Reşat Orhan edir maçta qana. Dəvət etdik bura qrup gəlməmişsən. Heyvanlığını heyvan edir maçta qana. Bu heyvanın bomba verərdi cavabın. Şairə də bərşan edir maçta qana. Orhan elə sizlər üçün Orhan olur. Ağa onu elə patsan edir maçta qana. Ağa onu elə patsan edir maçta qana. Yaxşı sözü qələm yazar kitab verər. Rəşad xeyir allara hesab verər. Cavama qalsa Rəşad da çox savab verər. Ağa Kərimə qurban edir maşaqada. Ağa Kərimə qurban edir maşaqada. Yaxşı sözü qələm yazar kitab verər. Rəşad xeyir allara hesab verər. Cavama qalsa Rəşad da çox savab verər. Ağa Kərimə qurban edir maşaqada. Ağa Kərimə qurban edir.